Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Əliağa Vahid küçəsində yeni mənzilimiz satışa çıxmışdı. Harada görürəm bu çıxır qabağıma. Mənzilimiz Xəzri yaşayış kompleksində yerləşir. Gördüyünüz bu binada Əliağa Vahid küçəsində Bravo marketlə üzbəüz mənzil 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Əslində bu mənzili bir dəfə çəkib təqdim eləmişəm. Qiymətdə 9000 manat endirim olduğu üçün yenidən çəkirəm. 11 mərtəbəli binanın 7-ci mərtəbəsidir. Qaz var, 2 lift, sərnişin və yük liftləri, qupça, super təmirli, super əşyalarla birgə. Mənzilin daxilini sizlərə təqdim eləyəcəm. Mənzilin daxilindir. Bura mənzilin dəhlizidir. Dəhlizdə belə bir şkaf yığılıb. Paltar yuyan maşın yeridir. Şkafdır, burada termodur. Mənzilimiz zövqlə təmir edilib. Sanitar qovşaqdır. Təmirdə yüksək keyfiyyətli materiallardan istifadə olunub. Bura giriş qapısıdır. Mənzilimiz 9000 endirim olub, təcili satılır. Yer isti döşəmədir. Bura mənzilimizin zalıdır. Mebellər yenidir, istifadə olunmayıb. Mənzilimiz 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. 2 otaq, ümumi sahəsi 64 kvadrat metrdir. Qaz var. Qupçalı mənzildir. Mənzilimiz tam əşyalı satılır. Köhnə elanlarda 128 minə paylaşmışıq. 9000 manat endirim olub. Yer isti döşəmədir. Burada mənzilimizin yataq otağıdır. Burada şkaflardır. Eyvanda isti döşəmədir. Burada kombi aparatımız. Hamısı yenidir, istifadə olunmayıb. Mənzilimiz Qupçalı mənzildir. 11 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Tam əşyalı satılır. Qiymət 119 min manat. 128 mindən düşüb 119 min manata təcili satılır. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Buyurub əlaqə saxlaya bilərsiniz. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.